2021-ci ildə Azərbaycan TANAP kəməri vasitəsilə Türkiyəyə 8 milyard kubmetr, TAP kəməri vasitəsilə Avropaya 5 milyard kubmetr, Gürcüstana isə 1 milyard kubmetr mavi yanacaq nəql edəcək. Azərbaycanın və ümumiyyətlə regionun enerji təhlükəsizliyində mühüm rol oynayan Cənub Qaz Dəhlizi layihəsi ölkəmizə ilkin hesablamalara görə 120 milyard dollara yaxın gəlir gətirəcək. TAP Azərbaycan üçün həm strateji mövqeyinin daha da möhkəmlənməsi, həm də dövlət gəlirlərimizin artırılması və təbii ki, Avropanın enerji təhlükəsizliyində rolunun gücləndirilməsi baxımından vacibdir. Azərbaycan TAP kəməri vasitəsilə Avropaya birinci mərhələdə 10 milyard kubmetr, ikinci mərhələdə 20 milyard kubmetr mavi qaz nəql edəcək. Bütövlükdə Cənub Qaz Dəhlizinin ötürmə qabiliyyəti 31.5 milyard kubmetr olacaq. İlkin qiymətləndirmələrə görə Cənub Qaz Dəhlizi mövcud qiymətlərlə Azərbaycana 120 milyard dollara yaxın gəlir gətirəcək. Bu, dövlət gəlirlərimizin artması, fiskal gəlirlərimizin, o cümlədən təbii ki, büdcə gəlirlərimizin çoxalmasına imkan verəcək. Eyni zamanda TAP, beləcə də Cənub Qaz Dəhlizi Azərbaycan enerji ixracatının şahələnməsinə və xüsusən də enerji ixracatında yalnız neft deyil, həm də mavi qazın əldə edilən valyutanın həcminin artmasına imkan verəcək. Təbii ki, bu kəmər Avropanın xüsusən də enerji təhlükəsinə daha çox ehtiyacı olan bölgələrdə enerji təhlükəsinin formalaşmasına töhfə verəcək, nəzərə alsaq ki, borularsan daxili şəbəkə vasitəsilə mavi qazı nəql etmək niyyətindədir. 44 günlük vətən müharibəsində Azərbaycanın haqq işini dəstəkləyən ölkələrlə digər sahələrdə də əməkdaşlıq davam edəcək. Bu sırada Azərbaycan qazının əsas alıcısı olan Türkiyə və İtaliya ilk yerləri tutur. Artıq İtaliya şirkətləri hazırda xüsusən də işğaldan azad olunmuş ərazilərimizin bərpasında elektrik təminatının yerindən qurulmasında iştirak edirlər. Avropadan İngiltərə şirkəti bərpa prosesinə cəlb edilib, Türkiyə şirkətləri bu prosesdə fəal iştirak edirlər və digər dost ölkələrlə də növbəti mərhələdə yalnız enerji deyil, eyni zamanda qeyri-neft sektorunda əməkdaşlıq davam etdiriləcək. Qeyd edək ki, Cənub Qaz Dəhlizi Məşvərət Şurası çərçivəsində nazirlərin video konferans formatında 7-ci iclası keçirilib. İclasda çıxış edən Prezident İlham Əliyev bu dəfə ölkələrin sayının əvvəlkindən artıq olduğunu bildirib. Belə ki, 7-ci iclasda 18 ölkə, 19 şirkət və 5 aparıcı beynəlxalq maliyyə təsisatı iştirak edib. Prezident Cənub Qaz Dəhlizinin sonuncu segmenti olan TAP layihəsi yekunlaşsa da, birgə fəaliyyətin davam edəcəyini, yeni plan və ideyalar olduğunu deyib.